Məlumdur ki, Nazirlər Kabineti yanında Operativ Qərargahın qərarı ilə 18 may 2020-ci il saat 00:00-dan etibarən insanların küçəyə çıxma qadağası, həmçinin Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonunda yaşayış yerini sms.icazə.e.gov.az portalında qeydiyyatdan keçməklə xidməti vəsiqə və ya iş yeri barədə arayış əsasında tərk etmək sistemi ləğv olunub. Pandemiya ilə əlaqəli dayandırılan iş yerlərinin karantinin yumşaldılması mərhələsində bərpası da mümkün olub. Bununla yanaşı, ölkədə pandemiyaya görə tətbiq edilən bir sıra məhdudiyyətlər hələ də hökm sürməkdədir. Bunların sırasında təhsil müəssisələrinin, bağçaların fəaliyyətini göstərmək olar. Sosial şəbəkələrdə təhsil müəssisələrinin dekabr ayında açılacağı ilə məlumatlar öz əksini tapıb. İddialara görə, Azərbaycanda dərslər dekabr-yanvar aylarında bərpa ediləcək. Bu dövrə qədər isə dərslər onlayn rejimdə davam edəcək. Bununla bağlı son xəbər AZƏT Təhsil Nazirliyinin mətbuat katibi Səsarət Valeyhov məlumat verib. O, sözgedən məlumatların dezinformasiya olduğunu açıqlayıb. Bu dedikodu xarakterli məlumatlardır. İnsanlar belə şeylərə inanmasınlar. Hər kəs bir avaz salır.